Salam əziz hörmətli Azərbaycan xəbərlərinin daim izləyiciləri. Bugünkü mövzumuz Rusiya və Ukrayna cəbhəsində baş verən dəhşətli savaşın nəticələrini dəyişən İran dronları haqqında olacaq. Əlbəttə ki, Qərb mətbuatının verdiyi məlumatlara əsasən İran sürətli şəkildə Rusiyanı silahla təmin etməkdə davam edir. Bu da onu göstərir ki, Rusiya-Ukrayna cəbhəsində yetərli bir nəticə əldə eləyə bilmədi. Silahları tükənir. Birincisi, Rusiya nə edirdi? Hava hücumlarına keçirdi. Nəticə əldə eləyə bilmədi. Daha sonra birinci hava hücumlarına keçəndən sonra quru qoşunlarını sahiyə göndərdi. Nəticə əldə eləyə bilmədi və bugün növbəti dəfə bayraqdarlardan baxın. Qarabağ savaşının Suriyada, Liviyada PKK-ya qarşı aparılan ciddi bir mübarizədə nəticə əldə eləyən bayraqdarlarla bərabər bütün dünya bir şeydə ayıldı ki, dronlar mövzusunda dünyanın yarısı sinifdə qalıb ki, bu mövzuda Rusiyada məhz sinifdə qalmış ölkələrdən biridir ki, Ukrayna torpaqlarına aparmağa dron tapa bilmirlər. Ona görə də kimə müraciət edirlər? İrana. Bəs yaxşı, İranın hansı dronları Rusiya torpaqlarından gələrək Ukraynanı raket ateşlərinə məruz qoyur? Birincisi, İranın əsas dronlarına ümumi nəzər yetirəndə Ukrayna torpaqlarında ən aktiv şəkildə istifadə edilən dronlardan biri Şəhid 136-dır. Adının şəhid olmasının əsas xüsusiyyətlərindən biri ondan ibarətdir ki, dronların əsas mahiyyəti havaya qalxdıqdan sonra bir daha geri qayıtmamaqdır. Hədəfi görür, hədəfə yaxınlaşır, hədəfə bir neçə kilometr qalmış hədəfini tam şəkildə ayırd edir, özü ilə bərabər gedərək hədəfi məhv edir və ikinci İranın aktiv şəkildə Ukrayna torpaqlarına göndərdiyi dronlardan biri də məhz hansıdır? Mücahir 6. Mücahir 6 dronları əslində ümumiyyətlə xüsusiyyətlərinə ümumi fikir verəndə bəziləri iddia edirlər ki, məhz bu dronların əsas xüsusiyyəti bayraqdarlara rəqib olmaq üçün istifadə edilir. Ona görə də İran məsələn bayraqdarlara baxdı və onları kopyaladı və növbəti dəfə öz dronlarını düzəldərək Rusiya, Rusiyadan isə Ukrayna torpaqlarına gedir və bugün doğrudan da savaşın nəticələri dəyişir. Baxın, İranın Rusiyaya göndərdiyi dronlardan sonra İsrail dövləti də etiraz edir. Əgər deyir ki, siz ki bizim düşmənlərimizdən dron alırsınız, biz də haropları Ukrayna torpaqlarına göndərəcəyik. Bildiyimiz kimi haroplarla Şəhid 136 dronlarının ümumi xüsusiyyətləri eynidir və ikisi də doğrudan da fərqli-fərqli cəhbələrdən nəticə almış dronlardır. Əgər İsrail Ukrayna torpaqlarına haropları göndərərsə, Rusiya ordusunun başı dərdə keçə bilər. Çünki haropların ümumi xüsusiyyətlərinə nəzər yetirəndə bəzi haroplarının hətta S-300 havadan müdafiə sistemlərinin də sıradan çıxıldığını görürdük. Düzdür, 44 günlük vətən müharibəsində daha çox bayraqdarlar havadan müdafiə sistemlərini sıradan çıxardırdılar, amma haroplar da təbii ki, ermənilər üzərində qazandığımız böyük qələbə əsas söz sahiblərindən biridirlər və Prezident İlham Əliyevin də haroplarla görüntüləri təbii ki, bütün dünyaya bir mesaj idi, əsasən də Azərbaycana xəbərdarlıq edən İran üçün. İran da təbii ki, boş qalmır və öz dronlarını düzəldir. İranın Ukraynaya göndərdiyi dronları birinci yalanlayırdı, lakin İranın ali dini lideri Xamneydən bir açıqlama gəldi. Xamneyə açıqlama verir ki, bəs əvvəllər siz bizim dronların şəkillərini biz paylaşanda deyirdiniz ki, bunlar Photoshop sayəsində düzəlib. İndi bizim dronlarımız savaşın nəticələrini dəyişir, böyük qələbələr qazanır və siz gəlib deyirsiniz ki, İran dronları təhlükəlidir. Axı siz inanmırdınız, inanmadığınız bir şeyi nəyə görə gəlib bizlərə təzdən misal gətirirsiniz? Baxın, Rusiya 1000 ədəd İrandan Şəhid 136 dronlarını aldı və baxdı ki, sahədə iş görür. Doğrudan da savaşın nəticələrini dəyişdirə bilir. Ona görə də vəziyyəti dəyişərək bu səfər 2400 növbəti dəfə Şəhid 136 dronlarını sifariş edir və bugünə qədər 124-dən çox Şəhid 136 dronları sıradan çıxarılıb Ukrayna torpaqlarında. Məhz bugün 2 saatda 14 Şəhid 136 dronları sıradan çıxardırıb Ukrayna torpaqlarında və görüntülər də yayılıb. Ümumiyyətlə, Şəhid 136 dronlarına nəzər yetirəndə kameralarından, Yaponiyanın kameralarından, kanonlardan istifadə ediblər. Kanonların bildiyimiz kimi xüsusi bir özəlliyi də var. Təbii ki, sanksiya altında olan İran dövlətinin mühərriklərinə baxanda Şəhid 136-ların düzdür, elə də böyük bir funksiyası yoxdur. Onun yəni mühərrik də çox da böyük deyil. Öz həcminə uyğun olaraq nizamlanır və sanksiyalı olan bir ölkənin çipləri və
mühərrikləri də məhz Yaponiyadan gətirildiyi ortaya çıxıb ki, Yaponiyadan İrana necə gətirildiyi bugün sual altındadır. Çünki həmin dronlar xüsusilə də həmin mühərriklər onlayn saytlarda da rahat şəkildə alış və satışın həyata keçirilə bilir. Qiyməti də elə də baha deyil. 210 avro ilə 500 avro arasında qiymətlər dəyişir və bugün yəqin ki, İranın bu dronlarının ələ keçirilməsi İranın başını dərdə soxa bilər. Çünki İranın özündə də böyük bir inqilablar baş verir və Tehranın mərkəzində hicabsız gəzən qadınlar əslində İran vətəndaşlarının İran dövləti üzərində qazandığı bir qələbədən xəbər verir. Baxın, əziz dostlar, Rusiya və Ukrayna cəbhəsindən videoları biz sizə 8 aydır çəkirik və 5 ay əvvəl Ukrayna və Rusiya cəbhəsindən biz sizə video çəkmişdik ki, Rusiya Ukrayna cəbhəsində məğlub olur və çeçenlər də əllərində silahları ataraq geri çəkilir, 100 minlərlə tənqid gəldi. İnsanlar bizi yalancı, qərb mətbuatına xidmət edən şəxslər adlandırırlar. Nəticə nə oldu? 5 ay sonra. 5 ay sonra gəlin Rusiya və Ukrayna cəbhəsindən çıxaraq Rus dövlət televiziyasına daxil olaq dövlətə meyilli bir jurnalist sual ünvanlayır. Bugünə qədər bizə göstərdiyiniz tanklar hardadır? Raketlər hardadır? Müasir təyyarələrimiz hardadır? Və daha sonra Rus hərbiçisinə zəng edir və sual verir. Canlı yayında da, əziz dostlar, bunu istədiyiniz onlayn media hesablarından gedib əldə edə bilərsiniz ki, biz burada təhlif haqqı səbəbilə ad çəkmirik. Açıq şəkildə sual ünvanlayır ki, hərbiçiyə deyir, niyə qaçırsınız və bizim, baxın, biz 5 ay əvvəl nə demişdik? İndi mən sizə həmin görüntünü təkrar göstərəcəm. 5 ay əvvəl biz qeyd edirdik ki, NATO, Qərb kəşfiyyatı gecə-gündüz məlumat ötürür. Əsasən Mossad, MI6 və CIA sayəsində çeçenlərin yeri Ukrayna ordusuna bildirilir və çeçenlər də ona görə döyüşdə nəticə əldə edə bilməyib geri çəkilirlər. 5 ay sonra Rusiya Dövlət Televiziyasının canlı yayımında bu sözlərimizi Rus hərbiçisi etiraf edir. Rus hərbiçisinə niyə qaçırsınız, niyə geri çəkilirsiniz sualına ünvanlayan jurnalistə qeyri-adi bir cavab verir ki, bu bizim üçün heç də təəccüblü olmadı. NATO kəşfiyyatçıları gecə-gündüz bizdən xəbər verirlər. Ona görə də qaçış yoxdur, qaçıb bilmirik, məcburuq ki, silahlarımızı ataq və geri çəkilək. Çünki savaşmaq üçün yetərli bir kəşfiyyata sahib deyilik. Əslində, Wagnerlərin, Vladimir Putinə yaxın olan bir silahlı qruplaşmasının ki, dünyanın bir çox ölkələrində böyük söz sahibidirlər bunlar və istənilən ölkədə də əməliyyat apara bilmə xüsusiyyətlərinə malikdirlər Wagnerlər haqqında. Yəqin ki, bir çoxlarınızın məlumatı var, həmin Wagnerlərin Ukrayna cəbhəsində mühasirə videoları yayılıb. Bəzi Rus hərbiçilərinin əllərindəki silahlara ümumi nəzər yetirəndə Rus hərbiçisi, baxın, özləri video yayırlar. Yəni, bunu mən yalandan özümdən çıxardımıram. Əllərində köhnə Kalaşnikovlardır, köhnə silahlardır. Çünki Rusiyanın müasir silahları tükənir. Lakin Ukrayna ordusu ilə birinci Rusiya və Ukrayna ordusuna nəzər yetirəndə Rusiya müxtəlif müasir texnologiyalı silahlara malik idi. Ukraynanın əlində yetərli qədər silah yox idi. Amma indi isə vəziyyət dəyişib. İndi Ukraynanın əlində müasir texnologiyaya malik silahlar var. Rusiyanın silahları tükənir. Rusiyanın əslində İran torpaqlarına gedərək oradan xüsusi raketlər var ki, raketlərin bəziləri 500-dən 1000 kilometr qısa metrajlı, qısa mənzilli raketlərdir, bəziləri isə 3000 kilometrə qədər gedir. Yəni, İran gecə-gündüz Rusiyanı silahla təmin edir ki, bu da İranın başını dərdə soxa bilər ki, bu sözləri biz özümüzdən yox, Rusiya-Ukrayna cəbhəsində ələ keçirdilən İran dronlarından misal çəkə bilərik və görüntülərini sizlərə təqdim edə bilərik ki, İranın ali dini liderinin açıqlamaları da ki, niyə İran dronları sizləri narahat edir, axı siz ona inanmırsınız sözləri, bir daha sübut edir ki, İran dronları doğrudan da Ukrayna səmasında terror əsdirir. Çeçenlər Belarusiya torpaqlarına daxil olaraq oradan Çeçenistana qayıdıblar və gözlənilən nəticəni əldə edə bilməyiblər. Bəs nəyə görə ən güclü ordulardan biri hesab edilən nəhəng Çeçen savaşçıları heç də Ukraynada istənilən nəticələri əldə edə bilmədi? Bunun müəyyən səbəbləri var ki, Ukrayna torpaqlarında əslində bir istihbarat, kəşfiyyat savaşları da gedir. Bu barədə isə heç də yetərli məlumatlar paylaşılmır. MI6, CIA, Mossad bugün Ukrayna torpaqlarında ruslara qarşı mübarizə aparır və möhtəşəm də qələbələr qazanır. İndi isə hal-hazırda əsas məqsəd Rusiyanı küçə savaşlarına cəlb etməkdir. Məhz Rusiyanın dizləri küçə savaşlarında yerə gətiriləcək bütün planlar bu yöndədir.